Dəyərli izləyicilər, hər vaxtınıza xeyir. Xəbərlər bu gün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. 15 il Milli Qurtuluş Günü münasibəti ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Hövsan, Ramana, Kırdaxanı qəsəbələrində, Abşeron, Göygöl, Salyan və Ağsu rayonlarında şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 100 mənzil və fərdi ev təqdim edilib. Göygöl rayonunda mənzillərin təqdim edilməsi tədvirində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müavini Vüsal Nəsirli Milli Qurtuluş Günü münasibəti ilə tədvir iştirakçılarını təbrik edib. Qürğülüb ki, xalqın təkidli tələbi ilə Ümumilli lider Heydər Əliyevin 1993-cü ilin iyununda yenidən respublikamızın rəhbərliyinə qayıdışı Azərbaycanı dövlət müstəqilliyinin itirilməsi təhlükəsindən dərin siyasi, iqtisadi və sosial böhrandan xilas edib. Qeyd olunub ki, müasir müstəqil Azərbaycan dövlətinin qurucusu olan Ulu öndər Heydər Əliyev tərəfindən ötən əsrin 90-cı illərində şəhid ailələri və müharibə ilə əlaqədar əlilliy olanların mənzil təminatı proqramının əsası qoyulub və ötən dövrdə uğurla davam etdirildi. Prezident Silahlı Qüvələrin Müzaffər Əli Başqanmadanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun möhtəşəm zəfər əldə etdiyi 44 günlük vətən müharibəsindən sonrakı dövrdə mənzil və fərdi evlə təminat proqramı 5 dəfə genişləndirilib. Ümumilləli lider Heydər Əliyevin anadən olmasının 100 illiyinin qeyd olunduğu bu il də şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzil və Fərdi dövlət təminatı uğurla davam etdirilir. Bu il artıq 360 post-muharibə dövründə 4860 ümummilikdə ötən dövrdə 13660 mənzil və fərdi ev şəhid ailələr və müharibə ilə əlaqədar əlilliyolananlara təqdim olunub. Bu gün Göygüldə isə 12-ci qəizi, 18-ci şəhid ailəsi olmaqla 30 ailəyə mənzil təqdim edirib. Göygöl rayon icra hakimiyyətinin başçısı Elvin Paşayev ölkəmizin hər bir bölgəsində olduğu kimi Göygöl rayonunda da şəhid ailələrinin və müharibə ilə əlaqədar əlilliyə olanların dövlətin xüsusi diqqət və qayğısı ilə əhatə olunduğunu bu sahədə görülən işləri diqqətə çatdırır. Mənzillərlə təmin edilən vətəndaşlar sosial dəstəklə əhatə olunduqlarından arazılıqlarını bildirib mənzil məşəğət şəraitlərinin yaxşılaşdırılmasına bu gün yeni mənzillərlə təmin edildiklərinə görə prezident İlham Əliyevə minnətdarlıqlarını ifade edebilirler